1898-ci ilin 13 yanvarında Paris'in Aurore qəzetinin birinci səhifəsində məşhur fransız yazısı Emil Zola'nın "Mən ittiham edirəm" mətni çap olunur və dərhal da patlayan bomba effekti yaradır. Qəzetin bütün tirajı bir neçə saatin içində satılıb qurtarır. Parislilər hər yerdə yazısının fikirlərini bölüşərək mübahisə edirlər. Bu hadisə ziyalı kəlməsinin ictimai həyata təsirinin və sözün dəyərinin illüstrasiyası ola biləcək unikal bir tarixi nümunəyə çevrilir. 58 yaşlı yazısı bu yazı ilə Fransa prezidenti Felix Faure müraciət edirdi. Zola'ya qədər də, Zola'dan sonra da prezidentlərə çoxları açıq məktub yazıb. Ancaq üstündən 115 il keçməsinə baxmayaraq, öz tarixi sənəd rolunu saxlaya biləcək bu cür mətnləri barmaqla saymaq olar. Güclü effektin səbəbi məqalənin məhz Emil Zola tərəfindən yazılmağında deyildi. Heç mətnin emosionallığında və radikallığında da deyildi. Düzdür, Zola məqaləyə bütün yazısı bacarığını və səlis dilini qoymuşdu. Ancaq bunlar hansısa məqalənin sakitlikdə şimşək kimi çaxmasına yetərli olmazdı. Sirr onda idi ki, Zola cəmiyyətin qabarına basmışdı. Fransanı 4 ildir narahat edən, dostları bir-biri ilə savaşdıran, ailələri bölən, duellərin sayını dəfələrlə artıran bir mövzunu şərh etmişdi. Həmin mövzu Dreyfusun işi idi. Öz ehtiraslı mətnini yazısı bu cümlələrlə bitirirdi. Həqiqət, budur yalnız mənim borluca azab çəkən və xoşbəxt olmaq hüququ qazanan insanlıq üçün ehtirasla susadığım, müraciətimin hiddət dolu sirləri qəlbimin fəryadıdır. Qoy məni anlılar məhkəməsinə çəkməyə cəsarət etsinlər və təhqiqat geniş açılmış qaplar arxasında aparılsın. Bu cümlələr qəribə təsadüflərin yumağı nəticəsində Fransa ictimai həyatının bir nömrəli mövzusuna çevrilmiş bir məhkəmə işinə işıq salmaqla bərabər, həm də xüsusi bir hadisə kimi görünə bilən təfərrüatların necə gəlib əsəb nöqtəsinə çevrildiyini əks etdirirdi. Tarixdə heç də birinci dəfə deyildi ki, üzdə olmayan, tanınmayan, sakit bir fərdin faciəsi qloballaşıb, episentrə keçib. O illərin Fransasında Dreyfusun işi şəxsi faciə olmaqdan çıxıb bir nömrəli mövzuya dönə bilməsi ilə əslində cəmiyyətin alt katında və daxilində çoxdan toplanmış problemlərin sublimasiyası idi. Sanki Yahudi əsilli zabit Alfred Dreyfus olmasaydı da onu uydurmaq gərək olacaqdı. 1894-cü ildə Fransa baş qərargahının 35 yaşlı kapitanı Alfred Dreyfus Almaniyaya casusluqda ittiham olunaraq həbs edilir və Gvianaya, ən ağır katorqa sayılan Şeytan Adasına ömürlük sürgün olunur. Franklin Schaffner'in Pərvanə filmində də hadisələr həmin katorqadan bəhs edir. Ortada heç bir ciddi dəlil sübut yoxdur. Ancaq bu Yahudi əsilli Elzasa doğulmuş, varlı ailədən çıxmış Dreyfusun yalancı sübutlarla mühakiməsinə mane olmur. Onun qurbanlıq quzu kimi seçilməsində təkcə yuxarıdakı faktlar rol oynamırdı. Ortada sırf paxıllıq hissi də vardı. Dreyfus adama yovuşmaz, işində səliqəli, məsuliyyətli idi. Bir neçə xarici dil bilirdi və zəngindi. Dreyfusun işi dərhal Fransada gözlənilməz rezonans yaradır. Ölkə iki yerə, Dreyfusarlara və anti-Dreyfusarlara bölünür. Birincilərin səyləri nəticəsində Dreyfusun günahsızlığının dəlilləri çoxaldıqca, ikincilər də radikallaşırlar. Bir il sonra işə təkrarən baxılır və hökm qüvvəsində saxlanılır. Proses Fransa tarixinin ən uzun sabun operası formasını almağa başlayır. İstər Dreyfusarların, istərsə də anti-Dreyfusarların cərgəsində bir çox məşhur adamlar vardı. Ölkə ziyalıları kesilməz barikadalarla iki cəbhəyə ayrılmışdı. Məsələn, Jules Verne Dreyfus üçün edam hökmü tələb edirdi. Paul Valéry, Léon Daudet, Auguste Renoir, Edgar Degas da ona yaxın mövqedə idi. Hətta Paris Kommunasının əfsanəvi personajı olan Yeni Kaledoniyaya sürgün olunan və oradan qaçan Anne Rochefort da anti-Dreyfusarların cərgəsində idi. Zola'nın uşaqlığı və gənclik dostu olan məşhur post-impressionist Paul Cézanne da Dreyfus əleyhdarı idi. Dreyfusun tərəfdarlarının cərgəsi də seyrək deyildi. Emil Zola, Georges Clemenceau, Romain Rolland, Jean Jaurès, Claude Monet, anarxist rəssam Camille Pissarro Dreyfusarların yanında yer almışdı. Anatole France Dreyfusun lehinə çıxış edən yeganə akademikdi. Ölkəni vətəndaş müharibəsi həddinə çatdırmış Dreyfusun işi ailələrin içindən də keçirdi. Məsələn, Sara Bernard Dreyfusar idi. Onun oğlu Maurice isə məhkəmə zalında "Dreyfusa ölüm, Zola'ya ölüm" şüarlarını qışqırırdı. Bu məsələyə münasibətləri fərqli olan dostlar və qardaşlar bir-biri ilə əlaqəni kəsirdi və hər iki tərəfdə radikal mövqe sərgiləyirdi. Məsələn, "Mən ittiham edirəm" mətnində Zola yazırdı. Bundan sonra Fransanın sifətində biabırçı sillənin izi yanacaq və zamanın kitabına bu iyrənc ictimai cinayətin məhz sizin idarəçiliyiniz dövründə baş verdiyi yazılacaq. Bununla da Dreyfusun cəzalandırılmasının tarixi rolunu qabardırdı. Məqalənin yazılmasına təkan olan faktlardan biri də məhz həmin günlərdə əsas təxribatçılardan biri olan Mayor Esterhazy'nin bəraət almasıydı. Ancaq
qəribəlik odur ki, Zolya məktubunu yazanda Dreyfus artıq 4 ildə məhkumdur. Zolya münaqişəyə artıq bütün Fransanın bu proseslə yoluxmasından və kimin kim olduğu çoxdan hər kəsə bəlli olandan sonra qoşuldu. Gecikmiş addım deyildimi? Olsun ki, Zolya addımında gecikmişdi, ancaq ictimai rəyə təsir etmək cəhətdən onun məktubu gecikməmişdi. Ola bilsin, ömrünün son illərində sosializmə doğru təkamül etmiş yazısı bu məktubu ilə həm də 27 il əvvəl Paris Komunası zamanı tutduğu mövqeyinə görə günahını yumağa çalışırdı. Axı Paris Komunasına münasibət də vaxtilə Fransa ziyalılarını ikiyə bölmüşdü. Bir tərəfdə qalibləri mərhəmətə çağıran Victor Hugo vardı. Digər tərəfdə isə üsyançıları quduz it sayıb onları amansızcasına qırmağa çağıran çoxluq. Həmin çoxluğa Hippolyte Taine, Gustave Flaubert, oğul Dumas, Ernest Renan, hətta Georges Sand da aiddi. Théophile Gautier kommunarları heyvanxanadan qaçmış heyvanlar adlandırır, Goncourt qardaşlar inqilabı epileptik dəllik tutmaları sayırdı. Kommunarları isə Gustave Courbet, Louise Michel, Delecluse, Fidrans, Agar müdafiə edirdi. Həmin vaxt Emine Zola haradasa ortada idi. Kommunanı lənətləyirdi. Repressiyalar isə çərçivəyə salmağa səsləyirdi. 1898-ci ildə isə onun Paris Kommunasına münasibəti tamamilə yumşalmışdı. Zolyanın məqaləsi təkcə Fransada yox, bütün Avropada ajotaj doğurur. Anton Çexov həmin günlərdə yazır. Tam aydınlığı ilə söyləyə bilərəm. Zolyanın tərəfində bütün Avropa ziyalarıdır. Onun əleyhinə isə eybəzər və şübhəli sayılan hər kəsdir. Əlbəttə, sərt hökümdür. Çünki Zolyanın əleyhdarları cərgəsində də sadaladığımız kimi Fransa tarixinin bir çox parlaq siması vardı. Məqalənin çap olunmasından sonra Zolya tənqid və təqib hədəfinə çevrilir. Barəsində cinayət işi açılır və yazısını həbs edib türməyə almaq göstərişi verilir. Belə olanda o, yeganə çıxış yolunu mühazirətdə görür və gizli şəkildə ölkəni tərk edərək İngiltərəyə yollanır. O, Parisə bir də 1899-cu ilin iyununda dönür. Həmin vaxt əsas şahidlərdən polkovnik Andri intihar etmiş, mayor Esterhazy isə ölkədən qaçmışdı. Bu birlərzində digər hadisələr də baş vermişdi. Zolyanın məktub ünvanladığı prezident Felix Faure məşuqəsinin qucağında Yelisey sarayında ölmüşdü. Yeni prezident Emil Lübe isə Dreyfusun işinə yenidən baxmaq göstərişini vermişdi. Yeni məhkəmə Dreyfusun ömürlük katorqasını 10 illik həbslə əvəzləyir. Bir neçə ay sonra isə prezident Lübe onu əfv edir. Beləliklə 6 illik həbsdən sonra 1900-cü ildə Dreyfus azadlığa çıxır. Emil Zola isə 1902-ci ildə 62 yaşında Parisdəki evində dəm qazından zəhərlənərək vəfat edir. Bazanın nasazlığı böyük yazısının ömrünə son nöqtəni qoyur. 1903-cü ildə onun məzarı başında Dreyfusa güllə atırlar, ancaq yara həyat üçün təhlükəsiz olur. Zolyanın mən ittiham edirəm mətni intellektual elitanın hakimiyyətlərə təsir etmək gücünün nümunəsi olur. 1940-cı ildə nasistlər Fransanı işğal edəndə Hannah Arendt yazır. Fransanın çöküşünə ölkədə demokratiya və azadlığı, bərabərlik və ədaləti müdafiə etməyin mümkünlüyünə inanan Dreyfusarların qalmaması gətirib çıxardı. Dreyfusun işinin bir tarixi xidməti də var. O mədəniyyəti intellektual termini ilə zənginləşdirdi. Necə? Zolyanın mən ittiham edirəm yazısına cavab olaraq 1898-ci ilin 1 fevralında Barres intellektual ların etirazı məqaləsini dərc etdirdi. Beləliklə, özü də bilmədən və istəmədən Dreyfus intellektuallar sinifinin yaranmasına təkan oldu. Barresin ilk dəfə işlətdiyi intellektuallar termini təbii ki, mənfi çalar daşıyırdı. Yəni, baxın bir, həyatdan uzaq düşmüş, özündən razı ədiblər və professorlar milli maraqları tapdayır və özlərini az qala həqiqətin etalonu sayırlar. Və nə qəribə ki, Barresin alçaltmaq istədiyi şəxslər intellektual kəlməsi ilə həvəslə razılaşdılar. Necə ki, 1860-cı illərdə rus xalqçıları onları kisitmək və ələ salmaq üçün istifadəyə buraxılan nihilist kəlməsinə müsbət məna verərək bu adı fəxrlə daşımağa başlamışdılar. O vaxtdan əsrlər keçib, dünyada intellektualları dəyişib, bilkin anlamında götürəndə əqli əməklə məşğul olan və korporativ maraqlara görə yox, şəxsi əqidəsinə görə siyasi mübarizədə konkret mövqe sərgiləyən şəxslərə intellektual deyirlər. Yəni bu anlamda Barres özü də intellektual idi, Hannah Arendt isə iki qat haqlıdır. Müasir Dreyfusların işi səssiz, səmirsiz ötüşür.